Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrüyü Komitəsi ləğv edilib. Bu, Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Respublikasının Dövlət Gömrüyü Komitəsi haqqında əsasnamənin və komitənin strukturunun təsdiq edilməsi barədə fərmanında dəyişiklik edilməsi barədə fərmanda nəzərdə tutulub. Belə ki, Azərbaycan Respublikasının Dövlət Gömrüyü Komitəsi haqqında əsasnamənin 5.1-ci bəndindən Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrüyü Komitəsi sözləri çıxarılıb. Əsasnamənin 5.8-ci bəndindən Naxçıvan Muxtar Respublikası Dövlət Gömrüyü Komitəsinin sədrindən sözləri çıxarılıb. Habelə Naxçıvan Baş Gömrüyü İdarəsi yaradılıb. Həmin idarə isə Dövlət Gömrüyü Komitəsinin strukturuna daxil edilib. Dövlət Gömrüyü Komitəsinə komitənin strukturunun təkmilləşdirilməsi ilə bağlı təkliflərini bir ay müddətində Nazirlər Kabinetinə təqdim etməyi tapşırılıb.